Bir də görsən müstəhib ibadət. O qədər eləyərsən, dinə nifrət eləyərsən. O həddə gəlib çatma ki, dinə nifrət eləyəsən. İmam Sadiq Əleyhissalamdan nəql olunur, deyir bir müsəlman bir xristian qonşusunu İslam dininə dəvət eləyir. O da razılaşır, qəbul eləyir və səhər gəlir onun sübh namazından qabaq edir. Bir neçə dəqiqə qabaq qapısını döyür, o da açır, deyir gedək sübh namazını birlikdə qılaq. Bu müsəlman dəvət eləyir yeni müsəlmanı. Bunlar gəlir sübh namazını qılmağa. Sübh namazını bitirəndən sonra getmək istəyəndə o insan təzə dinə gəlmiş. Deyir, qal günün çıxana qədər burada zikr eləyək, ibadət eləyək, itaət eləyək ondan sonra. Elə ki, sübh oldu, da gün də çıxıb, getmək istəyir, deyir, onsuz da orucu da niyyət eləmiş, orucu da ona tutdurur. Bir az da saxlayır, deyir, otur bir gün ortaya qədər Quran oxumağı da öyrən, Quran oxumağı da öyrədim sənə. Quran oxumağı da zöhr namazı üçün öyrədir. Zöhr namazı qılınandan sonra, əsr namazı qılınandan sonra getmək istəyir, dayan deyir. Niyə tələssən, onsuz da nə mənası belə? O cür nəsə yenə də onu saxlayır, şam namazı gələndən sonra bu şam namazını qılır, ondan sonra gedir evə, sabah suyun qapısını döyəndə deyir, da mən gəlmirəm, mən bu dindən çıxdım, deyir, niyə? Deyir, çox çətindir bu. Bax, o qədər yüklədi ki onu, o axırda nə oldu? Dindən uzaqlaşdı. Zəruri mövzuları deyək, amma daha müstəhəblər hələ zamanla deyək. Nə vacibdir ki? Zamanla deyək.